Dövlət Neft Şirkətinin müşahidə şurasının növbəti iclası keçirilib. İclasda ölkə prezidentinin fərman və sərəncamlarından irəli gələn vəzifələrin icrasının təmin edilməsi məqsədilə həyata keçiriləcək tədbirlərlə bağlı müzakirələr aparılıb. Holdinqin baş direktorunun müavini Zəhir Qurbanov müşahidə şurasının fəaliyyətinin təşkili barədə təqdimatla çıxış edib. İclasda şuranın fəaliyyətində səmərəliliyin artırılması, şirkətin idarə edilməsinin müasir korporativ idarəetmə standartları nəzərə alınmaqla təkmilləşdirilməsi üçün yaradılan komitələrin sənəmləri müzakirə olunaraq təsdiq edilib. Ümumilikdə bu məqsədlə 3 komitə yaradılıb, rəhbərləri və korporativ katibi seçilib. Müşahidə şurası və Socarın icra orqanının üzvləri arasında keçirilən görüşdə isə şirkətin 2021-ci il üçün maliyyə planı müzakirə olunub və